Gürcüstan sərhədlərini açır. Başnazir İrakli Qaribaşvilinin sədrliyi ilə keçirilən toplantıda ölkədə koronavirus pandemiyası səbəbindən tətbiq olunan bəzi məhdudiyyətlərin aradan qaldırılması müzakirə olunub. Toplantının yekunu olaraq hökumət aylardır bağlı qalan sərhədlərlə bağlı qərarlar açıqlayıb. Qərara əsasən ölkəyə koronavirus pasportu olan və ya COVID-19 testi negatif çıxan əcnəbilər buraxılacaq. Lakin həmin şəxslər ölkədə olduqları 3-cü gün yenidən koronavirus testi verməlidir.